Yadındamı uzaq gəncliyi illəri? O illərin tilsimində oyağam, qocalmışam. Bir gəl, gör nə sayağam. Heyf səndən, heyf məndən, sevgilim. Ürəyimin laxtalanmış qanısan, səhərimin açılmayan danısan. Əlim çatmır, önüm yetmir, hanısan? Heyf səndən, heyf məndən, sevgilim. Bir küçədə əks gedən tərəfik, bir yumağa iki qırıq kələfik. Bu şəhərdə bir havaya şərikik, heyf səndən. Heyf məndən, sevgilim. Qəmdən naxışlanmış qəbəyə mindi, qəbəni bərkidən həvəyə mindi, qəm yükü daşıyan dəvəyə mindi. Heyf səndən, heyf məndən, sevgilim. Sevinç verib, dərdi qəmi alan biz, əfsanəyik, bu dünyada qalan biz, kösövü yaş məhəbbətdə yanan biz. Heyf səndən, heyf məndən, sevgilim. İki dağıq, qabaq qənşər baxarıq, iki çayıq, birləşmədən axarıq. O sevgisiz, məhəbbətsiz qalarıq. Heyf səndən, heyf məndən, sevgilim. Tanrı bizə yaman talih yetirdi. Aramızda qara tikan bitirdi. İki ömrə bir ayrılıq gətirdi. Heyf səndən, heyf məndən, sevgilim. Heyf səndən, heyf məndən, sevgilim. Sahildə təkcəyəm, sahil mənimdir. Xatirəm dənizə baş alıb gedir. Bədəndən ruhum da uçur göylərə. Sahildə bir cavan qocalıb gedir. Dəniz gözlərimin içindən keçir. Baxışım dənizdən duzlu su içir. Qurumuş samana bənzəyir ömrüm. Zaman həyatımda sanki ot biçir. Köksümü yandırır xatirələrin. Orada sevdam dərin, düşüncəm dərin. Neynəsəm, yenə də görünür yerim. Günahsız tustağam, yoxdur xəbərim. Günahsız tustağam, yoxdur xəbərim. Sən hardan biləsən ayrılıq nədir? Bunu tənhalığı görənlər bilər. Cahil hardan bilsin aqil nə çəkir? Aqilin halını görənlər bilər. Zaman ötdü, qar ələndi telinə. Payız gəldi, şaxta düşdü gülünə. Səhfən sarı sümbül, buğda yerinə. Bilmədən çal çayır əkənlər bilər. Nadandan uzaq ol, mərdi tapdayar. Gəda şahdan ənam olar, bacalar, mərd susar, qəfildən qəlbi partlayar, bunu nadanlığı görənlər bilər. Sar nə bilir, bülbül niyə xar olur? Sağlam ağac budağında
var olur. Bəzən dünya yaşamağa dar olur. Səhəri gözü ilə açanlar bilər. Yaşam anlamının mənası nəymiş? Sən demə, bu aləm bir anlıq imiş. Bu nə fəzilətmiş, nə mərhəmətmiş. Onu Nuridə tək sevənlər bilər. Onu Nuridə tək sevənlər bilər.